Ermənistan ve Qarabağdakı ordu ikisi bir yerde 64.800 qeydə alınıb. Bunun 20.000'i Qarabağda, 44.800'ü Ermənistanda. Ermənistan ordusunun 440 tankının 334'ü Qarabağ ərazisində olub. Söhbət T-72 və ondan demək, bunun böyükləri T-72 olub, qalanları da köhnə model tanklar olub. Mən hələ digər zirehli, o deyək ki, piyadalar, döyüş maşını və zirehli maşınları demirəm. Qarabağda yerləşdirilib. Azərbaycan cəmiyyəti ölkə başçısı tərəfindən açıqlanan rəqəmləri bilir. 200'dən artıq tankın sıradan çıxarılması və s. və ilə. Ermənistan ordusunun canlı itkiləri ilə bağlı rəqəmləri biz yalnızca Ermənistan mənbələrindən götürsək bu yetərlidir. Bu ölən, yaralanan və fərarilərlə birlikdə 40 binin üzərindədir. Təxminən 7000'in üzərində bunların özlərinin etiraf elədiyi demək öldürülən erməni. Hətta bəzi rəqəmlər 11000'ə qədər yüksəlir. Və hələ itkin düşən minlərlə erməni əsgərinin meyidi tapılmayıb. Metzamorda soyucularda saxlayan yüzlərlə əsgərin meyidi hələ müəyyən olunmayıb. 11000 fərarisi var. Təkcə Ermənistanda qeydiyyatda olan ordunun 16000'e yaxını bu və digər, demək birinci, ikinci, üçüncü qrup əlildi. Qarabağda 2800'e yaxın ordakıların öləni var. Yaralananları 3'ə vursanız təxminən bu 10000 ətrafında bir rəqəm edir. Yəni 64000 800'ün 40.000'dən artığı bu savaşda bu və ya digər ya məhv edilib ya sıradan çıxarılıb. Yəni bu ordunun 3-də 2-si yoxdur. Həm canlı resursla, həm canlı qüvvə baxımından, həm hərbi texnika baxımından.